Вот и смотрите, что эти твари делают с нашим хлебом. Hazırda biz Ukrayna'nın Donetsk vilayetinin Avdiyevka rayonu arazisinde separatçılarla temas hattının 3 kilometreliğinde yerleşen kentlerden birindeyik. Burada öten gün büyük bir tahıl zemisi separatçılar ve Rusya ordusunun diversant grupları tarafından yandırılıp küle döndürülüp. Qeyd olunur ki, son vaxtlar, son günler ümumiyyətlə Donetsk vilayetinde taxıl zəmləri tez-tez belə yanğın hücumlarına məruz qalır. Bir neçə gündür ki, Ukraynanın Donetsk vilayətinin Avdiyevka və digər rayonları Rusiya ordusunun artilleriya ateşleri və diversiya hücumlarına məruz qalıb. Sözü gedən hücumlar nəticəsində bu rayonlarda biçin ərəfəsində olan taxıl zəmləri yanaraq kül olub. Yerli fermerlərə ciddi ziyan dəyib. Dünya ölkələrinin qlobal ərzaq böhranından çıxış yolu axtardığı bir dövrdə Ukraynada dinç sakinlərə məxsus taxıl zəmlərinin ateşə tutularaq yandırılması isə təbii ki, böyük qınağa səbəb olub. Вот у нас такие проблемы происходят. Baxın, bizdə belə problemlər baş verir. Rusiya və qondarma Donetsk Xalq Respublikasının qoşunları Ukrayna ərazisinə atış atır. Əkin sahələrimizdə yanğınlar olur. Məhsul yanıb kül olur. Görün, indi bu il Ukraynada məhsul necə olacaq? Ukrayna öz-özünə atış açmır. Çünki çörək çörəkdir. Bu bizim ərazidə yanan yeganə sahə deyil. Özü də məhsul yığma zamanı nə kombayn, nə traktor sahəyə çıxa bilir. Hər şeyə atış atdılar. Hərbçilər bizə yardım edirlər, amma xəbərlərdə deyirlər ki, hərbçilərin özləri sahələrə atəş açırlar. Bu yalandır. Biz onları görürük və onlar bizə yardım edirlər. Baxın, canlı nümunədir, sahə yanıb, məhsul yoxdur. Burada çox sayda kiçik fermerlərin, eləcə də böyük holdinglərin sahələri var. Hamısının sahəsində yanğınlar olub. Bütün sahələr yansa bu il aclıq olacaq. Ölkədə çörək olmayacaq. İstərdim ki, bütün bunlar ən qısa zamanda başa çatsın. Çünki insanlar bura canını, sağlamlığını qoyur, vaxtını sərf edir. Sonra da sahələr yanır. İstəyirəm ki, sülh olsun, daha belə mənzərələr olmasın. Avdiyevkada vəziyyət əlbəttə ki, ağırdır. Yaşayış məntəqələri, evlər müntəzəm olaraq artilleriya ateşinə məruz qalır. Düşmən açıq döyüşə girməkdən qorxur. Uzaqda mövqelərimizə qradlarla, uzaq mənzilli min atanlarla, özü yeriyən artilleriya qurğularından ateş açırlar. Amma biz mövqeyimizi əldən vermirik, yerimizdə dayanırıq. Son dövrlərdə bir addım belə geri çəkilməmişik. Düşmən eyni zamanda məhsulu da məhv edir. Sahələr yanır, çalışırıq yanğınları söndürək. Torpağımızı, sahəmizi qoruyaq. Bizim işimiz haqq işidir. Qələbə bizim olacaq. Наше дело правое, победа будет за нами. Qeyd edək ki, hazırda yenidən hücuma keçən Rusiya ordusu və separatçı rejim Donetsk vilayətinin başda Avdiyevka olmaqla bir sıra rayonlarını şiddətli artilleriya ateşinə tutur.